3-cü Bakı Beynəlxalq Humanitar Forumunun iştirakçılarından bir qrupu bölgələrə səfərləri çərçivəsində bu gün Şəki dolublar. Forumun 135 üzvü Qəbələdən sonra Şəkiyə səfər edib. Səfərin məqsədi rayonlar tanışlığı xarakteri daşıyır. Qonaqları Şəki Xan sarayında Şəki Şəhəri İcra Hakimiyyətinin başçısı Elxan Subov, yerli iqtisadiyyatın və kütləvi informasiya vasitələrinin nümayəndələri qarşılayıblar. Forum iştirakçılarına Şəki ərazidə Xan sarayının tarixi haqqında məlumat verilib, sənətkarlıq nümunələri ilə tanışlıq olub. Qonaqlar həmçinin Yuxarı Qarvansaray, Şəki Cümə məscidini, Şəki Şalban məbədini və digər görməli yerləri ziyarət ediblər. Xatırladaq ki, 3-cü Bakı Beynəlxalq Humanitar Forumunda 70-dən çox ölkədən 1000-ə yaxın nümayəndə iştirak edir. Onlar arasında nüfuzlu iqtisadi-siyasi xadimlər, sabiq dövlət başçıları, Nobel mükafatı laureatları və digər şəxslər var. Bundan əvvəl forum iştirakçıları Gəncə, Göy Gölün Avtalanlərik, Quba Qusar və Naxçıvan şəhərlərində olublar. One of the dreams um... Or my life. Dünyanın ən qədim məkanlarından biri. Şəki Xan sarayını ziyarət etdiyim üçün çox şadam. Bu yeni mədəniyyət deyil, əsrlər boyu formalaşmış və bu günə gəlib çatmış bir irsdir. Xan sarayının həyətində olan ağaclar sanki bu tarixi abidənin qorucularıdır. Burada iki mədəniyyətin sintezi var. Təbii mədəniyyət və tarixi qədim mədəniyyət. Это во форма имя Mən qeyd etməliyəm ki, bu forum hansı ki, ikinci dəfədir keçirilir. Bu forma yalnız Azərbaycan layiqdir. İkinci belə ölkə görmürəm. Biz burada çox vacib olan məsələləri müzakirə edirik. Hesab edirəm ki, Azərbaycan həmişə layiqli yerlərdə olacaq. Azərbaycanı çoxdan tanıyıram. Burada isə ilk dəfədir ki, oluram. İnsanların gülərüzlüyü, tarixi şəhər məni valeh etdi.